Bura Azərbaycan Uşaqlar Birliyinin nəzdindəki Uşaq Sınacaq Rehabilitasiya Mərkəzidir. 42 yaşı olan Elnura Məmmədova 17 ildir ki, kimsəsiz, sahibsiz, valideyn himayəsində məhrum uşaqlarla işləyir. O, uşaqlara əl işləri hazırlamağı, toxuculuq, rəssamlığı öyrədir. Elnura müəllimə deyir ki, məqsədi kimsəsiz uşaqlara bu yolla dəstək olmaqdır. O deyir ki, kimsəsiz uşaqlarla işləmək onlar daha rahatdır, nəinki valideyn himayəsindən olan uşaqlar. Mən ilk öncədən deyim ki, yəni mən tələbəlik illərində olanda, onda söz vermişdim özümə ki, həqiqətən də mən uşaq evində işləyəcəm. Yəni Allah da qismət elə gətirdi ki, təyinatım ora verildi. Yəni onlarla işləmək çalışıram ki, hardasa nəyinəsə onlara kömək eləmək, dayaq olmaq. Nə bilim, o uşaqlarla işləmək özümdən asılı deyil. İstəyirəm ki, elə həmişə onların yanında olum. Tam əksinə deyim, bu uşaqlar heç də o bir uşaqlardan heç də seçilmirlər. Hətta sizə onu deyə bilərəm ki, ev uşaqlarından belə. Onlar o qədər qabiliyyətli, o qədər səbirli. Məsələn, ev uşağına məsələn, bir söz deyəndə görsən ki, öz uşağında deyirsən, məsələn, hardasa başa düşmür səni. Amma buradakı uşaqlar o qədər səbirli, o qədər təmkinli, yəni hər söz və fikir verir. Yəni, o qədər qabiliyyətlidirlər. Yəni, mən çox qabiliyyətli uşaqdır buradakılar. Yəni deməyim odur ki, heç də o birisi uşaqlardan seçilmirlər. Bəli, mənim əsas məqsədim budur ki, ən əsas məqsədim budur ki, sənəti öyrətmək onlara. Ola bilər ki, onlar hansısa gələcəkdə hüquqşünas ola bilərlər, filoloq ola bilərlər, hansısa məktəbdə direktor işləyə bilərlər. Amma elə ola bilər ki, onların o sənətləri onlara kömək olmaya bilər, diplomları. Amma bu elə bir sənətdir ki, mən öyrətdiyim sənət. Onlar hər zaman evdə belə oturub onu işləyə bilərlər. Və ən azından öz yolları ilə, düzgün yolla çörək pulan qazana bilərlər. Məqsədim sırf budur. Yəni, uşaqlara öz əl işlərini öyrətməkdə məqsədim budur.